11 gün reanimasiyada yatandan sonra ayağı amputasiya olundu. Binəqədi rayon Mədəniyyət Evinin Xalq Teatrının rejissor aktyoru olan Əlvan Fərmanoğlu bunun həkim səhlənkarlığı ucbatından baş verdiyini iddia edir. Ayın 11-i mərhəm Beynəlxalq Hospitala getmişəm, damarlarına stent qoydurmuş. Ayın 18-i isə yenə təkrar oraya getmişəm. Sağ ayağım. Sağ ayağım. Necə deyərlər? Damarımız ədəliyiz. Damarımı acı ediblər və körlüyü qoyurlar ona. Ki qan axmadı, buna jüqüt bağlamaq lazım. Jüqüt bağlanmış 3 gündə. Qalıb orada 3 gün müraətdilər. Həkimin göstərişiyle açmamış. Və sonradan atılandan sonra həkimə müraciət edəmişlər. Həkim baxıb deyir ki, artıq bu qan jilin adı buna çarə yox və qoyub qaçıb məni. Aktyor bildirib ki, sol ayağından anja olunub, stent qoyulub. Anja olunan vaxtı damar zədələnib, daxili qanaxma olub. Buna görə də həkim qılçaya dizdən yuxarı nahiyədən jüqut bağlayıb ki, qanaxmanın qarşısı alınsın. Həmin jüqut həkim göstərişinə əsasən 3 gün müddətində qalıb. Sonra ağrının şiddətlənməsi səbəbindən yenidən həmin həkimə, yəni klinikanın uzman həkimi İlqar Hüseynova müraciət etsə də onu tapa bilməyib. Daha sonra yaxınları onu Topçubaşov adına elmi cərrahiyyə mərkəzinə gətiriblər. Elə burada vəziyyəti ağır olan, günlərlə reanimasiyada yatan aktyorun qangren olan həmin ayağı amputasiya olunub. Məsələ ilə bağlı aktyorun hazırki həkimi Topçubaşov adına elmi cərrahiyyə mərkəzinin elmi işçisi İlqar Namazovla əlaqə saxladıq. Həkim bildirdi ki, xəstənin ayağı damar zədələnməsinə görə amputasiya olunub. Adətən damarları xəstə olan pasiyentlərə həkim müdaxilə edib damarı açmalıdır. Ancaq həmin xəstələrdə ayağın qangren olması, hətta pasiyentin ölüm halları da müşahidə oluna bilən faktlardandır. Məsələ ilə bağlı Məlhəm Klinikası ilə də əlaqə saxladıq. İddialara cavab olaraq bildirildi ki, 1962-ci il təvəllüdlü Əlvan Abdullayev Fərmanoğluna tıxanmış ayaq damarlarına stent taxılması proseduru icra olunub. Xəstə kafi vəziyyətdə evə yazılıb. Daha sonraki müraciətlərində hər hansı bir cərrahi müdaxiləyə ehtiyac olmadığı, təyinat üzrə dərman müalicəsinin vacibliyi vurğulanıb. Bir müddət sonra xəstənin sağ aşağı ətrafın amputasiya əməliyyatı olunduğu məlumatı almışıq. Bir qayda olaraq həkim səhlənkarlığı və səhvləri müvafiq ekspertiz İzanın təyin edilməsi ilə müəyyənləşdirilir. Hazırki vaxta dək əməliyyatın icrası ilə bağlı ekspertiza tərəfindən bu və ya digər rəy tərtib olunmuyub. Xatırladaq ki, Əlvan Fərmanoğlu bir çox teatr və televiziya tamaşalarında eyni zamanda filmlərdə çəkilib. Aytən Fehruz, Xəzər Xəbər.